vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirindən ATV xəbərin saat 16 olan buraxılışını təqdim edirik. Studiyada Alidə Fərhad qızı da əvvəlcə anonslara nəzər salacaq. Prezident İlham Əliyev Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin nümayəndə heyətini, həmçinin Gürcüstanın təhsil və elm nazirini qəbul etdi. Vətən müharibəsinin 30-cu günü. 2 il əvvəl bugün Azərbaycan ordusu Cəbrayılın Çələbilər kəndini azad etdi. Magistral su kəmərində baş verən qəzanın nəticələri aradan qaldırılır. İrandakı etiraz aksiyaları ölkə universitetlərində davam edir. İndi isə təfərrüatı ilə Prezident İlham Əliyev bugün Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri İsmail Sirageldini, keçmiş dövlət və hökumət başçılarını, mərkəzin idarə heyətinin üzvlərini qəbul edib. İsmail Sirageldin son dövrlərdə Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin nüfuzunun dünyada daha da artdığını vurguladı. Beynəlxalq təşkilatlar və bir sıra ölkələrin aparıcı institutları ilə birbaşa əlaqələrinin yaradıldığını dedi. O, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin fəaliyyətinə verdiyi dəstəyə görə dövlətimizin başçısına minnətdarlığını bildirdi. İsmail Sirageldin mərkəzin təsis olunmasının 10 illik yubileyi münasibəti ilə xatirə hədiyələrini dövlətimizin başçısına təqdim etdi. Prezident İlham Əliyev Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin yubileyi münasibəti ilə təbriklərini çatdırdı və yubileyin Bakıda qeyd edilməsinin rəmzi xarakter daşıdığını bildirdi. Dövlətimizin başçısı mərkəzin beynəlxalq səviyyədə əməkdaşlığının genişlənməsindən, dünyada rolunun və nüfuzunun artmasından məmnunluğunu ifadə etdi. Görüşdə vurğulandı ki, Azərbaycan Prezidentinin himayəsi altında Nizami Gəncəvi Beynəlxalq Mərkəzi tərəfindən hər il keçirilən Qlobal Bakı Forumu artıq bütün dünyada aktual məsələlərin müzakirə olunduğu və onların həlli istiqamətində yeni yanaşmaların təklif edildiyi beynəlxalq platforma kimi qəbul olunur. İsmail Sirageldin bildirdi ki, Nizami Gəncəvi Beynəlxalq Mərkəzi bu il ərzində Çində və Polşada həmin ölkələrin prezidentlərinin himayəsi altında keçirilən beynəlxalq konfranslarda, BMT Baş Assambleyası çərçivəsində Amerika Birləşmiş Ştatlarında, Cenevrədə Ümumdünya Səhiyyə Təşkilatı və BMT-nin Cenevra ofisi və Berlində Ümumdünya Səhiyyə Təşkilatı ilə birgə təşkil olunan tədbirlərdə, həmçinin Yaponiyada baş tutan texnologiya sammitində və Latviyanın paytaxtında keçirilən Riga konfransı 2022-də tərəfdaş kimi çıxış edib. Bugün Prezident İlham Əliyev Gürcüstanın təhsil və elm naziri Mixail Çıxınkelin də qəbul edib. Dövlətimizin başçısı bir neçə gün əvvəl Gürcüstana səfərinin uğurla keçdiyini, səmərəli müzakirələrin aparıldığını bildirdi. Səfərin ölkələrimiz arasında qardaşlıq əlaqələrinin gələcək inkişafı üçün çox əhəmiyyətli olduğunu vurguladı. Müzakirə olunan məsələlərin siyasi, iqtisadi, nəqliyyat, enerji və digər sahələrdə geniş gündəliyi əhatə etdiyini dedi. Prezident İlham Əliyev qeyd etdi ki, təhsil əməkdaşlığımızın əhəmiyyətli hissələrindən biridir. Dövlətimizin başçısı Gürcüstanda Azərbaycan dilində, Azərbaycanda isə Gürcü dilində məktəblərin fəaliyyət göstərməsini bunun yaxşı göstəricisi kimi qiymətləndirdi. Prezident İlham Əliyev Mixail Çenkelinin səfəri ölkələrimizin müvafiq nazirlikləri arasında əməkdaşlığın möhkəmləndirilməsi işinə xidmət edəcəyinə əminliyini ifadə etdi. Qəbula görə minnətdarlığını bildirən Mixail Çenkeli dövlətimizin başçısının Gürcüstana səfərinin tarixi səfər olduğunu qeyd etdi və əlaqələrimizin genişləndirilməsində səfərin xüsusi önəm daşıdığını dedi. Qonaq ölkələrimizin təhsil və elm nazirlikləri arasında çox səmərəli və uğurlu əməkdaşlığın həyata keçirildiyini bildirdi. Görüşdə əməkdaşlığın perspektivləri barədə fikir mübadiləsi aparıldı. Azərbaycanın qoşulmama hərəkatına sədrliyi təhvil almasının 3 ili tamam olur. Buna bağlı Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilir ki, sədrliyimiz COVID-19 pandemiyasının qlobal miqyasda yayılması ilə eyni dövrə təsadüf edib. Ölkəmiz hərəkata sədrliyi qismində irəli sürdüyü beynəlxalq əhəmiyyətli uğurlu təşəbbüslər sayəsində pandemiya ilə əlaqəli çətinlikləri beynəlxalq əməkdaşlıq imkanlarına çevirməyi bacarıb. Sədrlik müddətində hərəkatın təsisat alınması istiqamətində mühüm addımlar atılıb. Məhz Prezident İlham Əliyevin təşəbbüsləri əsasında gənclər və parlament şəbəkələrinin əsası qoyulub. Hərəkata üzv dövlətlər arasında tərəfdaşlığı və həmrəyliyi artırmaq, eləcə də əməkdaşlığın indiyə qədər aşkar edilməyən istiqamətlərini ortaya çıxarmaq üçün bir çox iclaslar, görüşlər keçirilib. Yaxın vaxtlarda Təhsil Nazirlərinin informasiya və kommunikasiya texnologiyasına, iqtisadiyyat və ətraf mühit sahəsində cavabdeh qurum rəhbərlərinin də iclaslarının keçirilməsi planlaşdırılır. Xatırladaq ki, qoşulmama hərəkatına sədrliyin 3 il müddətinə nəzərdə tutulmasına baxmayaraq, ötən il yekdil qərarla bu müddət 2023-cü ilin sonuna dək uzadılıb.
26 oktyabr 2020-ci il. Vətən müharibəsinin 30-cu günü 8-də yenidən humanitar atəşkəs elan edilməsinə baxmayaraq bu cəmi 5 dəqiqə çəkdi. Saat 8:05-də Ermənistan Silahlı Qüvvələri Laçın şəhəri istiqamətindən Laçının Səfiyan kəndində yerləşən Azərbaycan ordusunun bölmələrini artilleriya atəşinə tutdu. Laçın rayonu ilə yanaşı günün müxtəlif vaxtlarında Tərtər, Ağdam, Ağcabədi, Füzuli, Qubadlı, Toğuz, Gədəbəy və Daşkəsən rayonlarının əraziləri də düşmən tərəfindən müxtəlif artilleriya qurğularından və toplardan atəşə məruz qaldı. Xain hücumların əvəzini döyüş meydanında çıxan müzəffər Azərbaycan ordusu zəfər yürüşünü davam etdirərək oktyabrın 26-sında Cəbrayılın daha bir yaşayış məntəqəsini, Çələbilər kəndini işğaldan azad etdi. Cəbhənin bütün istiqamətlərində əzici üstünlüyə malik olan ordumuz addım-addım qələbiyə irəliləyirdi. Böyük zəfərə isə cəmi 14 gün qalırdı. Azərbaycançılıq ideyasının əsas hədəfi möhkəm əsaslara söykənən dövlət qurmaq idi. Güclü ölkəmiz indi daha da güclənib. Bu fikirlər Sosial Tədqiqatlar Mərkəzində Böyük Millət, Güclü Dövlət, Müasir Azərbaycanın Yeni İdeoloji Xətti mövzusunda keçirilən dərmi masada səsləndirilib. Bildirilib ki, inkişafımızın əsas səbəbi sabitliyin olmasıdır. Bugün Azərbaycan qüdrətli dövlətə çevrilib. Prezident İlham Əliyevin strateji baxışları Azərbaycançılıq ideologiyasının əsasında duran prinsipləri təmin edir. Böyük millət, güclü dövlət ideologiyası artıq yeni siyasi xəttdir. Sosial Tədqiqatlar Mərkəzində keçirilən dəyərmi masada bu barədə müzakirələr aparıldı. Artıq güclü Azərbaycan təkcə Cənubi Qafqaz regionunda deyil, bütövlükdə qlobal müstəvidə cərəyan edən proseslərə təsir etmək imkanındadır. Və təbii ki, Azərbaycanın konstruktiv yanaşmaları həm qlobal təhlükəsizlik məsələlərinin, həm əməkdaşlıq məsələlərinin effektiv həllində çox təsirli rol oynamaqdadır. Bugün dünyanın bir çox yerində münaqişələrin alovlanması, gərginliyin artmasında maraqlı olanların addımları da göstərir ki, ölkələr proseslərə hər zaman hazır olmalıdır. Faktiki olaraq, müasir dünyaya müharibə qayıdır. Əvvəlcə də müharibələr olur, aydındır. Amma siz etiraz edə bilməzsiniz ki, bir vaxt hamı fikirləşirdi ki, əsas müharibəsiz dünyadır. İndi isə aydın olur ki, müharibəsiz dünya hələ də bu bir hayaldır. Reallıqda bəlkə əks etdirməyən bir hayaldır. Dəyərmi masada bildirildi ki, Azərbaycan özü yeni reallıqlara uyğun inkişaf hədəflərini müəyyənləşdirir. Ölkəmiz milli maraqların əsas tutulduğu xarici siyasət modelini uğurla reallaşdırır. Rüstəm Mikayılzadə, Elçin Tağıyev, Kazım Quliyev, ASTV Xəbər. Rusiyanın Ukraynaya hərbi təcavüzü davam edir. Dnepr şəhəri yenidən raket hücumuna məruz qalıb. Dinc insanlar arasında tələfat var. Ukrayna hərbçiləri isə Xersonda uğurlarını artırır. Bu arada Kreml Ukraynanın çirkli bombadan istifadə edəcəyini yenidən iddia edir. Rusiyada Ukraynanın çirkli bombadan istifadə edərək terror aktı hazırlaması ilə bağlı məlumatlar var. Bunu jurnalistlərə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. Kiyev isə bir daha belə bir niyyətinin olmadığını bəyan edib. NATO baş katibi Jens Stoltenberg də Rusiyanın çirkli bomba ilə bağlı iddialarının həqiqətə uyğun olmadığını bildirib. Zərbə altında olan isə Ukrayna şəhərləridir. Rusiya hərbçiləri Dnepropetrovsk vilayətini yenidən raket atəşinə tutublar. Dnepr şəhərinə hücum nəticəsində azı 2 nəfər həlak olub, 3 nəfər yaralanıb. Bu barədə yerli icra orqanları məlumat yayıb. Raket yanacaq doldurma məntəqəsinə düşüb və nəticədə orada yanğın başlayıb. Məntəqənin tamamilə dağıldığı, yaxınlıqdakı 2 avtomobilin külə döndüyü bildirilir. Ukrayna prezidenti Vladimir Zelenski ənənəvi video müraciətində Dneprə edilən raket hücumuna münasibət bildirib. O cəzanın ədalətli və qaçılmaz olacağını vurgulayıb. Biz hər gün terrorçularla, dinç sakinləri öldürənlərlə, şəhərləri atəşə tutanlarla, Ukraynalıların həyatını və taleyini məhv edənlərlə mübarizə aparırıq, deyə Zelenski bildirib. Ukrayna ordusu isə Xersonu işğalçılardan azad etmək istiqamətində uğurlu əməliyyatı davam etdirir. Ukrayna ordusu Dnepr üzərindən keçən bütün körpülərə nəzarət edir. Buna görə də rusiyalı hərbçilər İzyumda olduğu kimi şəhəri tərk edə bilməyəcəklər.
Bu barədə Ukraynanın Müdafiə Naziri Aleksey Reznikov Fox News-a müsahibəsində bildirib. Rusların küçədə döyüşə biləcəyinə tam inanmıram, çünki bu onlar üçün yaxşı variant deyil. Biz Dnepr çayı üzərindəki bütün körpülərə, HIMARS və digər artilleriyadan istifadə edərək nəzarət edirik. Onların qalmaları risklidir, deyə Reznikov əlavə edib. Nazir vurğulayıb ki, Ukraynada müharibə hazırda işğal olunmuş ərazilərin mərhələli şəkildə azad edilməsinin üçüncü mərhələsindədir. Onun sözlərinə görə birinci mərhələ Rusiya ordusunu dayandırmaq olub. İkinci mərhələdə isə bütün cəbhə xətti boyunca vəziyyəti sabitləşdirmək mümkün olub. Yeri gəlmişkən Amerika Birləşmiş Ştatları hökuməti Ukraynaya NASAMS hava hücumundan müdafiə sistemlərini göndərib. Bu barədə Defense News məlumat yayıb. Yaxın vaxtlarda Ukraynaya göndərilmiş 2 Zenit raket kompleksinin istifadəyə veriləcəyi bildirilir. Qeyd edək ki, Almaniyada Ukraynaya Mars 2 tipli reaktiv yayılım atəşi sistemi və 4 haubitsa verəcəyini bildirib. Xavər Əliyeva, Fərdə Abbasova, İlkin Cəlilzadə, ASTV Xəbər. İranda Məhsa Əmininin ölümündən sonra başlayan etiraz dalğası ölkənin müxtəlif universitetlərində davam edir. Tələbələr hökumət əleyhinə şüarlar səsləndiriblər. Kürdistan əyalətində isə bugün məktəb və universitetlərin qripə yoluxma səbəbi ilə bağlandığı bildirilir. Tehran Elm və Texnologiya Universitetinin tələbələri hökumət əleyhinə şüarlarla çıxış ediblər. Aksiyaya Tərbiyyət Müdərris Universitetinin tələbələri də qoşulublar. Onlar Tehran təcridxanaya çevrildi, eviniz qəssabxanaya çevrildi. Məhsanın qanına and içirəm ki, İran azad olacaq kimi şüarlar səsləndiriblər. Tələbələr, dostlarımızı gözləyirik, biz heç yerə getmirik, buradayıq deyərək, saxlanılan yoldaşlarının dərhal azadlığa buraxılmasını tələb ediblər. Analoji etirazlar ölkənin 20-yə yaxın universitetində baş tutub. Bu arada İran İnsan Haqları Fəalları Agentliyinin məlumatına görə Kürdistan əyalətinin valiliyi qripə yoluxma hallarının artmasını səbəb göstərərək məktəb və universitetlərin bağlandığını açıqlayıb. Agentlik isə tətilin əsas səbəbinin Məhsa Əmininin ölümünün 40-cı günü ilə əlaqədar olduğunu iddia edib. Xatırladaq ki, sentyabrın 17-sində Məhsa Əminə adlı qızın polis nəzarətində dünyasını dəyişməsi ölkədə toqquşmalarla müşayiət olan etiraz aksiyalarına səbəb olub. İxtişaşlar ölkənin 80-dən çox şəhərini əhatə edib. İran Dövlət Televiziyası nümayişlər zamanı təhlükəsizlik qüvvələri də daxil olmaqla 41 nəfərin həyatını itirdiyini açıqlayıb. İranın İnsan Haqları Fəalları Agentliyi isə bugün dərc etdiyi hesabatında 32-si uşaq və 26-sı mühafizəçi olmaqla azı 244 nəfərin öldüyünü qeyd edib. Nazif filmi gəl. Paytaxtın Yasamal rayonunda su borusu partlayıb. Qəza ərazidə su basmaya səbəb olub. Təfərrüatlar əməkdaşımız Ayşən Cümşüdvanın reportajında. Saat 7 idi, biz işimizə başlamışdıq, gördük ki, yoldan lıxma gəlir, su gəlir qarama. Biz çıxdıq yola, çıxdıq ki, yolda su partlayıbdır. Da biz öz işimizə başladıq, çox ziyanlıq dəyməsin, suyun qabağını ala bilmədik. Bugün səhər saatlarında baş verən qəza nəticəsində 52-ci Alattava su anbarında nasusların fəaliyyəti dayandırılıb. Yasamal rayonu 52-ci Alatava adlandırılan ərazidə mərkəzi su anbarlarına əlaqələndirən 1400 millimetrlik magistral su kəmərində baş verən qəzanın fəsadları göz qabağındadır. Azərsu Aslan cəmiyyətinin operativ müdaxiləsi nəticəsində qısa müddətdə çirtmələr bağlanıb, yəni suyun axıntısının qarşısı alınıb. Qəzanın səbəblərinə gəlincə? İlkin məlumat qəzadır. Təbii ki, bu xətlərdə vaxtaşırı ola bilən bir məsələdir. Baş verən hadisə nəticəsində ətraf ərazilərdə bir çox obyektləri su basıb. Bir vətəndaş olaraq, bir sakin olaraq bu hündür mərtəbəli binaların altında heç bir qabaqlayıcı tədbiri olmaqdan ötürü
nasoslar yoxdur. Qarajlarımız suyun içində, bütün maşınlar suyun içində, cəmaat maşınları ne bilmiyor, obyektlər suyun içində. Nəinki onların, nasoslarımıza bir dən baxın, onların taliyyə nə olacaq bilinmir. Baş verən qəzanın fəsadlarını aradan qaldırmaq üçün hal-hazırda təmizləmə prosesləri gedir. Eyni zamanda yolun sağ tərəfində də yoluma prosesləri həyata keçirilir. Onu da qeyd edim ki, 4 yolun birləşməsində baş verən qəza avtomobillərin gediş-gəlişinə də mane törədib. Fövqəladə Hallar Nazirliyi digər qurumlarının əməkdaşları suyun çəkilməsi prosesinə cəlb olunmuşdur. Hal-hazırda su çəkmə işləri davam edir. Təxminən suyun çəkilmə prosesində başladığımız zaman 1 metrdən yuxarı olan suyun səviyyəsi gördüyünüz kimi 30-40 santı düşmüşdür. Suyun çəkilməsi prosesinə 3 avtomobil, motopompalar, hidroelevatorlar və digər 50 nəfər şəxsiyyət cəlb olunmuşdur. Azərsu Açıq Səhmdar Cəmiyyətindən isə bildirildi ki, qəza ilə əlaqədar Yasamal və Səbail rayonlarının bəzi ərazilərinə içməli suyun verilməsində məhdudiyyətlər olacaq. Ayşən Cümşüdova, Urfan Əliyev, ATV Xəbər.